Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfıra suyu. Rusya indi də ermənilərin torpaqlarımıza köçürülməsi ilə məşğuldur. Rusiya Prezidenti Vladimir Putin'in son mətbuat konferansında növbəti dəfə Qarabağ Azərbaycanın tərkib hissəsidir deməsi ümumilikdə Azərbaycan ictimaiyyəti tərəfindən müsbət qarşılandı. Lakin həmin tədbirdə sözügedən ifadə ilə yanaşı Kreml liderinin digər fikirlərini, onun rəhbəri olduğu sülhməramlıların Azərbaycan torpaqlarında etdiklərini təhlil etmək olduqca vacibdir. Siz Bir Bax kanalındasınız. Diqqətiniz bizdə olsun. Əvvəla bir aspekti qətiyyən unutmaq olmaz. Putin keçmiş çekistdir. Yəni SSR Dövlət Təhlükəsizlik Komitəsinin KKB-nin 1980-90-cı illərin bəzi olaylarında həlledici rol oynamış sabiti polkovnikidir. Və keçmiş kəşfiyyatçı olmur ifadəsinin artıq Rusiyada bir zərbi məsələ çevrildiyi də bəllidir. Bu mənada Putinin də imperiya ideologiyasından yoğrulmuş KKB ruhundan heç vaxt qurtula bilməyəcəyini söyləmək doğru olar. Odur ki, hazırki Rusiya rəhbərliyinin daxili və ya xarici siyasətdə istənilən ölkəyə, o cümlədən Azərbaycan və Türkiyə münasibətində atdığı addımlarda həmin ruh özünü biruzə verməkdədir. Bu mənada Azərbaycan ordusunun 44 günlük müzəffər savaşı boyu Rusiyanın rəsmən neytral mövqe tutaraq ölkəmizin Ermənistan üzərindəki qələbəsinə əngəl olmamasının onun bizə və ya Türkiyə olan sevgisindən irəli gəlməməsi də şəksizdir. Əslində KKB oyuncusu Putin bu addımları Azərbaycanın qələbəsindən özü üçün faydalar götürmək məqsədi ilə edirdi və həmin faydaları da qazana bildi. Birincisi Sorosçu, qərbpərəst, Amerikapərəst hesab edilən, bir çox hallarda Moskvanın maraqlarına zidd siyasət aparan, hətta şəxsən İrəvana gələn Putinin dostu, Köçəryanın həbsdən azad olunması xahişini rədd edən Paşinyan hakimiyyətini çox sərt şəkildə cəzalanmasına şərait yaratdı. İkincisi ümumiyyətlə, erməni və Ermənistan cəmiyyətinə Rusiyasız bu toplumun və dövlət adlanan qurumun heç nə olduğunu göstərdi. Üçüncüsü sülhməramlıların Azərbaycan ərazisinə yerləşdirilməsi idi. Dördüncüsü Minsk qrupu formatında olan ABŞ və Fransanı faktiki olaraq oyundan kənar vəziyyətdə qoyaraq onların Qarabağ məsələsinə bundan sonraki müdaxiləsini demək olar ki sıfıra endirdi və onlara Qarabağ məsələsini məhz Rusiyanın həll etdiyini çatdırdı. Xatırladaq ki, oktyabrın 22-sində Valdai forumundakı çıxışında da Putin Sumqayıtda və Qarabağda erməni xalqına qarşı güya amansız cinayətlər törədildiyini vurgulamışdı. Lakin Putindən soruşan yoxdur ki, nəyə görə öncə Sumqayıt olaylarını xatırladı. Ondan əvvəl 1987-ci ildən Ermənistandakı 300 minə yaxın Azərbaycanlıya qarşı başlanan etnik təmizləmələrdən, İravandakı faşist çağırışlı mitinglərdən, 20 yanvar, Xocalı, Qaradağlı, Ağdaban soyqırımlarından, Azərbaycanın hüquqi torpaqlarının 20%-dən çoxunun işğalından bir kəlmə də danışmır. Putin əslində məlum çıxışlarındakı mesajlarla öz senarisini açıqlayır. Sözsüz ki, burada digər maraqlı güclərin, dövlətlərin də öz senariləri var. Ümumiyyətlə, super güclər regionu nəzarətdə saxlamaq və öz planlarına uyğun idarə etmək üçün erməni məsələsindən, yəni erməni maşasından əl çəkmək niyyətində deyirlər. Dövlətçiliyimizə, ərazi bütövlüyümüzə qarşı bu cür senarilərin qarşısına almaq xalq və dövlət olaraq borcumuzdur. Son 44 günlük müzəffər savaşımız da göstərdi ki, biz bir olduqda hər şeyə qadir oluruq. Sadəcə dövlətimizin yanında olmalıyıq.
Bugünlük bizdən bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənə dək. Hələlik.